Dəyərliz izləyicilərimiz, yeni bir mənzil çıxıb satışa. Videonun sonuna qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Mənzil yerləşir Firdavanda, 3 saylı tam orta məktəbin yanında, 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Hal-hazırda olduğum hissə mənzilimizin qonaq otağıdır. 76 kvadrat metrdən ibarətdir. Daha doğrusu 75 kvadrat yarımdır. Burda giriş istisidir, giriş istip oldu. Təmirdən sonra yaşayış olmuyub, şəxsi istifadə üçün təmir olunub. Burda yerləşir yataq otağı, böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Qeyd etdim ki, 3 otaq kimi düzəldiblər mənzili. Videonu tam izləyin, bütün məlumatlar video daxilində, qeyd etdiyim kimi deyələcək. Hər bir otaqdan da eyvana çıxışı var, geniş balkonu var. Giriş qapısını görürsüz. Qaz və su işığı daimidir, sənət Müqavilədir. Bina av parka məxsusdur. Burda yerləşir samuzeli. Yaşayış olmadığı üçün işıqları komşudan, yəni aşağıdan söndürülüb. Baxın, bax bu hissədən mətbəxə, yəni qapı qoymaq olar. Bura alçıpandan yığılıb, yəni qapı yeridir. Sadəcə ev sahibi öz istəyinə uyğun buranı bu formada düzəldib mətbəx. Bax belə bir mətbəxi var. Mətbəx mebeldir yığılıb. Və bu hissəni açıb Yəni siz istəsəniz bu hissəni bağlayıb bir dənə uşaq otağı düzəldə bilərsiniz. Və ıı, göstərdiyim hissədən qapı qoya bilərsiniz mətbəxə. O zaman olacaq bu mənzil 3 otaqlı və üç otağın üçünə də pəncərə düşəcək. Görürsünüz kimi baxın, bax bu otağında öz pəncərəsi, mətbəxinin öz pəncərəsi. Burdan göstərdiyim hissədən bağlayırsız, olur 3 otaqlı mənzil. Kvadratda yaxşıdır mənzildə. Geniş mənzildir, işıqlı mənzildir, belə bir eyvanı var. Qazın sayğacını görürsüz. Qeyd etdiyim kimi mənzildə təmirdən sonra yaşaşış olmur. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizim Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Sağ olun, salamat qalın.